Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi xalq artisti Şahnaz Haşımovanın səhhətində problem yaranıb və xəstəxanaya yerləşdirilib. Axşamaz haber verir ki, o bir neçə gündür Gəncədə xəstəxanada müalicə alan xanəndə bugün Bakıya gətirilir. Bu haqda onun bacısı əməkdar artist Aybəniz Haşımova məlumat verib. O bildirib ki, Haşımova mərkəzi Gümrük Hospitalına götürüləcək. Hər kəs imkanları daxilində bacım Şahnaz xanıma hər şey etdilər. Amma vəziyyətinin daha da yaxşı olması üçün müalicəsi mərkəzi Gümrük Hospitalında davam etdiriləcək.